bəzən mərhəmət hissi həm də mani olur insana. Çox mani olur, çox düz dediniz. Heç inanmazdım ki, söhbətimizin məhz bu yerində bu roldan danışasınız. Mən bunu sizdən gözləmirdim. Xırda bir səhv, aydındır ki, rezonans doğura bilərdi. Həyatda kar və lal ola bilirsiniz. İnsanın bir müdrik çağı var da. O müdrik çağında mən bütün insanlara tövsiyə eləyirəm, lal və kar olun. Bilmirəm, mən çox bu barədə düşünməmişəm. Siz mənə elə sual verdiniz ki, mütləq bu barədə düşünəcəyəm. Yəqin ən böyük qorxunuz da odur. İtirmək qorxusu. Xalq artisti Səidə Quliyeva. Təşəkkür edirəm ki, dəvətimi qəbul edib studiyamıza təşrif buyurmuşsunuz. Səidə xanım, bunu tam səmimi deyəcəm. Siz az sayda aktrisalarımızdansınız ki, sizi tamaşaçı həm bəyənir, həm də çoxu özünə doğma bilir. Elə bil ətrafımızdan, yanımızdan, yaxınımızdan birisiniz o ekranlarda, o səhnələrdə və hansı obrazı yaradırsınızsa yaradın, orada sözün əsl mənasında bir səmimiyyət var. Deyirlər, oynamaq yox, yaşamaq lazımdır. Və bu obrazların müsbət tərəfləri sanki sirayət edib qəlbinizə, ruhunuza və bugünkü simanızdakı o işığın da məncə mənbəyi elə onlardır. Çox sağ olun, çox təşəkkür eləyirəm bu belə gözəl çıxışla, belə gözəl mənə aid olan sözlərlə başladınız nitqinizə. Amma hər bir sənət adamının öz daxilində olan o işıq ki, dediniz, o işıq mütləq onun rollarında görsənir. Hətta bu mənfi obraz olsa belə? Mütləq. Hər mənfi insan yoxdur ki. Siz bayaq özünüz də çəkilişdən qabaq vurğuladınız ki, yəni, hər bir insanın mənfi, müsbət cəhəti var. Bu, nə sizə, nə mənə aid olan bir söhbət deyil. Bütün dünya, bəşər tarixi yaranandan bu hissləri Allah tərəfindən insanlara bəxş olunub və bircə fərq ondadır ki, birində çoxdur, birində azdır. Mən bunların hamısının üstəliyi bir söz deyərdim, mərhəmət. Mərhəmətli insanda həmin o dediyiniz gözəl işıq, gözəl nur daha çox olur. Səidə xanım, bəzən mərhəmət hissi həm də mani olur insana. Çox mani olur, çox düz dediniz. Baxın, mən həmişə özümdə fikirləşirəm ki, mərhəmətlisən, bu qədər indi düzdür, mən özüm haqqında belə deməyə biraz yaxşı çıxmaz. Amma insan gərək mərhəmətli olsun, xeyrxalq olsun, Allahın əməllərinə riayət eləsin. İnsanların qəlbinə yol tapmaq ancaq belə əməllərləndir. Bir var məxsusi yol tapasan, bir də heç bilər-bilməz. Qoy mən mərhəmətli olum, qoy mən xeyrxalq olum, qoy mən heç bir insanın qəlbinə toxunmayım. Qarşınızdakı insan sizə toxunanda necə? Onda bu mərhəmətli insan necə davranır və ya davranmalıdır? Bəhruz, siz inanırsınız. Mən görürəm ki, o insan yaxşı insan deyil. Yəni, yenə deyirəm, tam heç kimdə bu nə yaxşı, nə pis var. Amma görürəm mənə qarşı... Sizə qarşı yaxşı deyil. Mənə qarşı və ətrafına da qarşı yaxşı deyil. Mən onun düşməni deyiləm. Çünki mən 100% deyərəm ki, mən bugünə qədər heç kimə pislik eləməmişəm. Heç kim mən barəmdə bunu deyə bilməz ki, Səidə xanım mənə nəsə bir köbutluq elədi, nəsə bir söz dedi. Bəlkə də bilməyərəkdən, əsəbləşəndə, görəndə ki, qarşımdakı insan mənə qarşı köbutluq eləyir. Hə, bir cümlə deyə bilərəm. Amma çalışaram ki, qəlb qırmayım. Və sonra onun əziyyətini də çəkirəm. Bəs nəticədə onu bağışlaya bilirsiniz? Çox. Əgər Allah bağışlayırsa, mən nə karəyəm ki? Bir də var ki, baxır o günahın ölçüsünə. Günah işlədibsə və yaxud da mənim qəlbimə toxunubsa. Elə insanlar var ki, bax, bugün də mən onları dindirmirəm də, qəlbim qırılıb. Amma yenə də mən ona qarşı pis söz demərəm. Mən ona qarşı mərhəmətsiz olmaram. Mərhəmətlisiniz, amma bir balaca da ürəyinizdə kin var. Bu mümkün deyil axı. Bu belə o hissiz yaşayan insanlar ona biraz bizdə ağıldan kəm də deyirlər, amma mənə elə gəlir ki, ən təmiz, ən düz insanlar elə onlardır. Çünki neyi necə görürsə eləcə də dilə gətirirlər. Bu kitabın bir yeri
üzerinde atanın yazısı var. Onu tap ver kardeşlerin oxusun. Onu oxusalar dahi savaşmazlar. Ən müxtəlif obrazları canlandırmışsınız. Daha Bəli. Çox da rejissorlar sizi müəyyən dövrdən sonra ana obrazında görüblər. Aydındır. Bu da çox gözəl alınır. Amma bir obrazınız var. Vaqif Mustafayevin yoxlama filmində lal və kar bir obraz yaratmışsınız. Hiç inanmazdım ki, indi söhbətimizin məhz bu yerində bu roldan danışasınız. Mən bunu sizdən gözləmirdim. Nə mənada? Yaxşı mənada. Müsahiblərim, kiminlə ki, mənimlə müsahibə aparan insanlar elə rolları deyirlər ki, hamıya agah olan rollardır. Bala başa bəladır, nə bilim, yollar görüşəndə, günahsız Abdullah. Amma siz məhz bu filmdən başladınız. Bu mənə çox qeyri-adi və xoş gəldi. Psixoloji məqamlarla doludur və mənə elə gəlir ki, ən çətin rollarınızdandır. Bəli, düz deyirsiniz. Lal və kar olmaq, amma hər şeyi əslində duymaq, eşitmək... Özlə necə? Və əslində ifadə etmək. Bəli. Mən sizi başa düşürəm. Bu əvvəl-axır olmalıydı. Amma indi bu mümkün deyil, mümkün deyil. Yaramazlar... Qoymurlar. Bilirsiniz ki, yer üzərində Allah Taala nə isə alırsa, onun əvəzinə mütləq güclü bir his verir. Həmin bu obrazda da bunun bir psixoloji tərəfi var idi ki, laldır, kardır, amma yenə deyirəm, bəlkə də çoxlarından həm yaxşı danışır və həm də yaxşı eşidir məğzi mənada. Nə olsun ki, bu insanın dili yoxdur, yaxud da qulağı eşitmir, amma elə güclü hissləri var ki, mənim üçün məxsusi müəllim tutdular. Hər bir insan, yəni bu kateqoriyaya məxsus olan insan bir-birini başa düşür. Ona görə burada xırda bir səhv aydındır ki, rezonans doğura bilərdi. O filmin çəkilişlərinə başlayanda həmin müəllimə ilə mən, Vaqif müəllim, mətin verdi. O mətin əsnasında biz o hərəkətləri başladıq məşq eləməyə. Mən sizə deyim ki, çox çətindir. Həyatda kar və lal ola bilirsiniz? Oluram. Özü son dövrlər oluram. Əvvəllər yox, əvvəllər biraz çılğınlığım var idi. Nəsə çox şeylərə lal ola bilmirdim, çox şeylərə kar ola bilmirdim. Amma indi görünür o da yaşdır, təcrübədir. İnsanın bir müdrik çağı var da. O müdrik çağında mən bütün insanlara tövsiyə eləyirəm, lal və kar olun. Təmkin öz sözünü deyir. Bəli, təmkin. Birinci növbədə təmkin. Mən teatra təzə gələndə Yaşar Nuri, bütün aktorlar, gənc aktrisaya, gənc aktora nəsə bir nəsiyyət verirlər. Yaşar Nuri mənə dedi ki, Səidə, lal ol, kar ol. Bir də ki, üçüncüsü nədir? Eşitmə, görmə, demə. Demə, ay sağ olun. Bax, bunu mənə Yaşar Nuri tövsiyə elədi ki, bu üç əlamət səndə olsa irəli gedəcəksən. Bacardınız? Həh, bacardım. İnanın, bax, günü bugünə qədər siz bu sualı verəndə o gəldi mənim gözümün qabağında, o nəsiyyət dayandı. Dedim, nə yaxşı bunu deyiblər. Bəlkə də ha baxsa illər keçəndən sonra mən ona rəayət eləyəcəkdim. Amma ilk gündən, teatra ilk qədəm basandan mənə bu məsləhət verildi və məsləhət mənim çox köməyimə gəldi. Mən ədəbsiz deyiləm. Mən sadəcə olaraq sizinlə tanış olmaq istədim. Bəlkə mən istəmirəm. Niyə? Ona görə ki, adamla belə tanış olmurlar. Axı, bəzən susmaq haqsızlığa aparıb çıxardır. Bilirsiniz, bəzən elə şeylər var ki, orada doğrudan da haqsızlıq da olsa, ya sən haqlı da olsan, susmaq lazımdır müəyyən müddətə qədər. Hər dövrdə biz zaman özü həll eləyən məsələlər var axı. Bəs heç üçün eləmişsiniz, Səidə xanım? Nə eləmişəm? Sussa-sussa keçmişsiniz, gözləmişsiniz, müşahidə etmişsiniz. Bəs nəticədə heç üsyan etmişsiniz? Eləmişəm. Bəs bunların hamısı üsyana gətirib çıxardırdı. Ona görə mən bugün deyirəm ki, əgər susmuşamsa,
Eğer eşitmemişimse, görmemişimse, müeyyen bir müddetten sonra, o zaman məqamını keçenden sonra, aydın məsələdə üsyan edirsən. Ya özüvə qarşı üsyan edirsən, ya ətrafıva qarşı üsyan edirsən. Bilmirəm bu çərxi dönmüş fələk bizdən nə istəyir. Məyər bu iki bədbəxt aləyə göndərdiyi dərd bəla kifayət deyil ki, bizə yeni bəlalar göndərir. Söylə, Çingiz'in dərdindən şam tək yanıb əriyir. Biz daha çox müsbətlərdən danışdıq Səhidə xanım. Çünki biz müsbəti sevirik. Biz insanlıq müsbətə tərəf getməyə çalışırıq. Çünki niyə? Dostoyevskinin sözü ilə desək ki, dünyanı gözəllik xilas eləyirsə, bu artıq haradasa müsbətə doğru gedən bir fikirdir. Deməli, bu müsbətin dalsıca biz getdikcə ancaq yaxşılıqlar görə bilirik. Amma mənə görə kamil insan öz mənfilərini də görüb, onu zamanla müsbətə çevirəndir. Çox nadir hallarda olur, Bəhruz bu. Çox nadir hallarda. Mən elə insanlar görmüşəm ki, onlar dəfələrlə səhvlər eləyiblər, dəfələrlə çox pis işlər görüblər. Amma ondan nəticə çıxarda bilməyiblər. Siz çıxarda bilirsiniz? Valla, mən elə bir... Mən bilmirəm, bəlkə də fikirləşərsiniz, özüm haqqında yüksək fikir deyəm. Mən heç vaxt belə böyük bir qlobal pislik eləməmişəm. Sadəcə nə? İndi ailədir, ətrafımda olan insanlar, nəsə bir hərəkəti düz eləməmişəm. Amma mən əgər onu dərk eləyə bilmişəmsə, düz eləməmişəm, mütləq onun nəticəsi o ola bilər ki, ondan üzr istəyə bilərəm. Mən üzr istəməyi bacarıram. Ya peşman olmuşamsa, bacılarıma, ətrafımda olan doğmalarıma demişəm, əşkəri mən bunu eləməyəydim. Bu, hansı xüsusiyyətin nəticəsidir? Yəni, bilmirəm. Qəlbə dəyə bilmək. Yəni, bu həm də mənfiyə gedir, çıxır da düzdür. Bəli, bəli. Sonra siz onu müsbətə çevirirsiniz. Baxın, kamil insan obrazı. Üzr istəyirsiniz, bağışla deyirsiniz, səhvinizi anlayırsınız. Bu çox gözəldir. Amma ora qədər gedən bir yol var axı və bu yolun çıxırı mənfidir. Hansı mənfidir o elə? Bilmirəm, mən şübhə bu barədə düşünməmişəm. Siz mənə elə sual verdiniz ki, mütləq bu barədə düşünəcəyəm. Yəni, sadəcə mən onu analiz eləməmişəm ki, o siz dediyiniz. Bəlkə də elə gedmişəm, amma analiz eləməmişəm. Aydın məsələdir ki, gedmişəm. Bəlkə çəkinmişsiniz o analizdən. Necə? Çəkinmişsiniz o analizdən. Valla... Ehtiyat etmişsiniz. Ola bilər. Ola bilər ehtiyat etmişəm. Ola bilər özümə haqq qazandırmışam. Bax, bu da ola bilər. O anda mən onu dərk eləmirəm, kör-körhanə bəlkə də onun qəlbinə deyirəm. Sonra da peşman olur. Bəlkə də ona haqq qazandırıram. Sən o anda, o belə bir loru dilində desək, çox sevirəm bu sözü, loru dilində desək. Nə üçün? Bu xalq deyimində, yəni adi bir dildə, hamının başa düşəcək dildə desək, qəlbinə dəymişəmsə mən bu insanın. Uzun müddət keçəndən sonra da başım isti olub da, qaynar olub, demişəm sözümü. Bir müddət keçəndən sonra Allah Teala mənə düşüncə verir, bax, düşünürəm, analiz eləyirəm ki, niyə mən bu sözü ona dedim, onda peşman oluram. Və sizi bağışlayırlar? Hə, əlbəttə. Çünki mən o üzrü bilirsiniz, necə istəyirəm. Səhidə xanım, böyümüsünüz, inkişaf etmişsiniz, uğurlar qazanmışsınız, bəlli bir zirvədəsiniz. Və bugün bir imzasız Azərbaycan incəsənətində. Amma hər insanın bir dönəmi, bir anı olur. Və o an artıq uşaqlığı ilə vidalaşır. Yaş o yaş deyil deyir, mən artıq böyüdüm deyir, anladım deyir, dərk etdim deyir. Həyatın yüzünü, özünü görür bəlkə də bu hadisədən sonra. Sizin uşaqlığınızın son gecəsi nə vaxta təsadüf etdi? Hərdən mən o illəri nəzərimdən keçirdəndə biraz utanıram da. Çünki mən həddindən artıq utancaq insan olmuşam. Biraz özümə qapılmağım da olub. Öz dünyam olub, iç dünyam olub. O uşaqlıq illəri, mən deyim sizə ki, ən çox sevindiyim illər ailədə, məktəb illəri ilə olub. Bax, indi mən sizə desəm, yəqin mənim dövrümün insanları bunu təsdiq eləyəcək və başa düşəcəklər. Mən birinci dəfə pioner qalustukunu taxanda, bilirsiniz necə xoşbaxt idim.
Yəni, mənim o dövrümdə olan insanlar bunu %100 başa düşəcəklər. O qalstuk mənim boynumda, bir fəxirlə evə gedirdim, mən nənəmdən qalırdım. Allah cəm ölənlərə rəhmət eləsin. Mənim nənəm biraz qapalı böyüdürdü məni. Biraz yox, çox qapalı böyüdürdü. Mən elə istəyirdim, gedim, bu qalstuk, qırmızı qalstuk ona göstərim və sevinsin. Bax, o mənim yadıma çox tez-tez gəlir. Yadımdadır ki, bizim 5 uşaq idik, o dövrdə çox çətin idi, əyinbaş alanda. İnanın ki, o adi ayaqqabları da elə əzizləyirdik, o bizim üçün çox böyük bir, möhtəşəm bir şey idi. Bizim bayramımızın bayramı idi. Bax, belə bir hisslər var idi, çox sadəlöv, çox sevincli. Nə bilim, biz belə hisslərdən yaşamışıq və sevinirəm ki, bəlkə də mənim bugün təmiz olmağıma, indi deyərsiz, Səidə xanım özü haqqında yüksək fikirdədir, şəxsən mən elə hesab eləyirəm, qoy tamaşaçılar da məni düzgün başa düşsünlər. Şəxsən mən çox təmiz insanım, insanlarda da bunu axtarıram. Dünyada ən böyük, mən həmişə deyirəm, halallıq elə halalın özüdür. Dünyada ən böyük düzlük elə düzlüyün özüdür. Hətta deyirlər, ən böyük biçlik düzlükdür. Biç olmaq yaxşı şeydir. Bilirsiniz, bir var ki, sadə insansan, bir də var ki, öz yaşımın indiki ətrafını sadəlövlük eləyəsən, ətrafa biraz gülüş də doğurur ki, məsələn, mən anamı götürür, mənim anam sağdır. Allah cəmi analara can sağlığı versin. Anam sağdır. Hərdən ondan elə sadəlöv hərəkətlər görürəm. Mənə ləzzət eləyir. Deyirəm, ya Rəbbim. Bəlkə də ən çox elə axtardığımız da, ehtiyac duyduğumuz da o sadəlövlük. Ay, sağ olun. Bax, uşaq sadəlövlüyü var yaşlı insanların bəzilərində. Fikirləşirsən ki, həyat inkişaf eləyir, ətrafda bu boyda texnologiya var, əsrimiz texnika əsridir. Mən şəxsən çox vaxt elə şeylərdən özümü məhrum eləyirəm. Bilirsiniz, hər şeyi də beyninə hopdurmaq düzgün deyil. Mümkün deyil, düzgün yox, mümkün deyil. Biraz robotlaşır da. Bax, indiki cavanlara baxıram. Şükürlər olsun ki, siz belə deyilsiniz. Valla, indi mənə elə suallar verirsiniz ki, o qədər sevinirəm ki, deyirəm, ya Rəbbim, elə bil Bəhruz, görünür ananızdan gəlir, belə ailə tərbiyəsindən gəlir. Deyirəm, Bəhruz, nə yaxşı bizim o dövrün insanlarının da elə bil qəlbində oturub, onların suallarını bugün mənə verir. Səidə xanım, ay can, mən az tərifləyin. Tərifləmiyim, yox. Yox, gördüyümü deyirəm də. Əgər mən sizi, açıq deyim bir söz, bilmirəm, bu efirdə gedəcək, getməyəcək. İstəməsəydim, qəlbimə belə, qəlbimdə olmasaydı, valla, mən indi sizin verilişinizdə gəlməz. Yaxşı gün ağladın bizə, İzzət. Qardaşımda nə taxsız? O nə əyyəsidir ki? Sən də ölümüsən dəyirmanları tərsinə hərriyən? Belə əcəb eləmişəm, yaxşı eləmişəm. Nədir xoşuma gəlməyən az, hə? Atamın hesabına qardaşımı adam eləmişəm, pis eləmişəm. Anadan danışdınız, çoxumuz üçün o anlayışı ya tanrı olur, ya valideyn. Daha yaxın bildiyimiz, daha çox güvəndiyimiz insanlar, varlıqlardır onlar. Səidə xanım üçün o anlayışı necədir, kimdir, nəçidir? Kimdir o? Çox, çox qüdrətli sualdır. Çox qüdrətli sualdır və xoşuma gələn bir sualdır. Verişinizə də siz bu sualı verirsiniz, hamıya demək olar ki. Və mən o deyəndə birinci gözümə tanrım gəlir. Anam gəlir, evladım gəlir. Əlbəttə, bunun içində vətən də var, ana deyəndə vətən də var. Ətrafında olan böyük əzizlərin də var, doğmaların da var. Amma bu üç, o tanrım, anam, evladım, o gəlir. Yəqin, ən böyük qorxunuz da odur. Hə, itirmək qorxusu. Dözümü necə aşılayaq Səidə xanım özümüzə? Dözüm? Axı, dözüm hissini. Çünki yaşadıqca anlayırıq ki, hər gün yeni bir başlanğıc olmaqla bərabər, həm də özü ilə bərabər sonu gətirir. Son dövrlər mən bu barədə fikirləşirəm.
Belə demək olar ki, bir ay, iki aydır. Bax, sizin bu sualınız haqqında, verdiyiniz sual haqqında mən düşünürəm. Amma özümdən də tez qovmağa çalışıram. Mən yəni varlığıma son qoymaq istəmirəm. İnsanın varlığı nədir? İnsanın təkcə cüssəsi deyil ki. Onun tərəfdarıyam ki, insan müasir olmalıdır. Bu günləri əgər bizim əhatəmizdə nələr varsa, ona qarşı münasibəti olmalıdır. Deyirsiniz ki, bəzi insanlara yazığım gəlir. Ha. Bizi bağışlayın tamaşasında sizin obrazınızın dilində belə bir ifadə var. Mənim ona yazığım gəlir. Gəlir. Tərəf müqabilinizlə soruşur ki, kimə? Deyirsiniz, özümə. Özümə. Heç özünüzə yazığınız gəlib? Oo, günün bugün nə qədər? Niyə? Çox yazığım gəlir. Bunun mən bir hissəsini deyəcəm, bu sualın bir hissəsini deyəcəm. O, özümə yazığım gəlir ki, ətrafımda olan bəzi insanlara, belə doğmalarım da, mənə hələ də dərk eləməyiblər. Özümə ona görə yazığım gəlir ki, bir aktrisa kimi desə, mənim ürəyimdən keçən obrazlar, yəni içimdə, daxilimdə olan o potensialdan hələ də istifadə olunmayıb. Bir də özümə ona görə yazığım gəlir ki, mənim istədiklərim, mənim beynimdə olan o fikirlər, bəlkə də mənə elə gəlir, ha. Ola bilsin ki, həyata keçsəydi, elə əzizlərim, yaxınlarım ona xeyir görərdi. Gəlin onda üz tutaq onlara. Bir monoloq söyləyək. Səhnə sizindir. Bu işıqlar da sizindir. Nə deyərdi Səidə xanım? Bəhruz, siz mənə çox böyük auditoriya verdiniz indi. Yəni, mən bugün xalqımla, bugün izləyicilərimlə, bugün məni sevən insanlarla təkbətək söhbət eləyirəmsə. Birinci onu deyərdim insanlara ki, bir-birin qədrini bilsinlər. Nə anda olursa ol, nə vəziyyətdə olursansa ol. Əgər bir tikə çörəyə ehtiyacın varsa, Allah eləməsin. Amma bir tikə çörəyə də ehtiyacı olmaq, haradasa o ehtiyacı ödəyən Tanrımıza şükür eləməyi bacarıq. Hərdən belə bir ifadələr eşidirəm ki, biz şükürlü xalqıq. Bizə nə olursa olsun, biz deyirik şükür. Vallahi bu söz böyük, dərin mənavı, fəlsəfi bir sözdür. Şükürün içində bilirsiniz nə var? Səbir var. Şükürün içində böyülük var, anlam var, həyata baxış var. Yəni o ana, o anı yaşaya bilirsənsə, ondan mütləq çıxacaqsan, uzaq çıxacaqsan. Allah Taala sənə bərəkət veribsə, onun ucundan tutub çıxacaqsan. Bayaq dediyim kimi, dünyanı xilas eləyən ancaq gözəllikdir. Gözəllik bircə sözlə deyir ki, gözəllik sima mənasında deyil. Bütün hərəkətlərdə gözəllik olmalıdır. Qəlb qırmaq lazım deyil. Bacardıqca da xeyirxah olmaq lazımdır. Mən belə insanları alqışlayıram. Və istəyirəm ki, insanlar o qədər bir-birinə xeyirxah olsunlar ki, sözlə, hərəkətlə, nəsə mütləq deyil ki, nəsə böyük bir hədiyə eləsinlər. Xeyrxahlıq dünyanı xilas eləyən ancaq bu hisslər olacaq. Müharibələr istəmirik. Heç bir insan bugün müharibə istəmir. İnsan sülh istəyir, barışıq istəyir. Bax, bunları istəyirəm. Və mən fürsətdən istifadə eləmək istəyirəm, Bəhruz. Bizim axır zamanlar bu şəhid analarını mən çox tez-tez görürəm. Dünən də mənə bir şəhid anası zəng vurdu, Lalə xanım. Efir vasitəsilə demək istəyirəm, gəlin o cür qazilərimizi, şəhidlərimizi dünyaya gətirən analara mərhəmətli olaq. Hərdən ətrafında elə şeylər görürsən, elə sözlər eşidirsən. Bax, həmin bayaq dediyim o mərhəməti biz onlara on qat göstərməliyik. Çünki onlar bugün bizim burada oturub müsahibə aparmağımız, insanlarla davranmağımız, evimizdə sakit oturmağımız onlara borcluyuq. Səidə xanım, sizinlə danışarkən beynimdəki bir fikri bir daha təsdiq etdim. İnsanı insana yaxın edən, onu doğmalaşdıran
Qarşısındakının mərhəmətli, qədir bilən və abırlı olmasıdır. Bəli. Bu üç keyfiyyət necəliyimizi təyin edir. Bunların birinin çatışmazlığı artıq kimliyimizi ortaya qoyur. Mən çox sevinirəm ki, səhnəmizdə sizin kimi insanlar var. Sözün əsl mənasında örnək deyə biləcəyimiz, öyrənə biləcəyimiz. Çünki bəziləri mən səhnə adamıyam, mən sənət adamıyam deyib bəzi məqamlardan imtina edir, təəssüf ki. Bəzilərimiz nümunə də deyil. Tanınır, bəlkə də sevilir, amma doğmamıza çevrilə bilmir. Mən təşəkkür edirəm varlığınız üçün. Çünki az saydasız. Çox sağ olun. Mən istəyərdim çox sayda olaq. Ona sözünüz qaldı deyəsi. Müsahibəmizdə hər tərəflə danışdıq. Mənə də siz istiqamət verdiniz. Ümidimizi üzməyək. Ümidlə yaşamaq lazımdır. Və təkcə bu sözün ucundan tutub getməklə fəaliyyətsiz qalmayaq. İnsanlar daim işləy olsunlar, tənbəl olmasınlar. Allahın verdiyi hər gündən səmərəli istifadə eləsinlər. İçində mən olmaqdan. Təşəkkür edirəm səmimiyyətiniz üçün. Sağ olun. Çox sağ olun. Xalq artisti Səidə Quliyevanın sevilən obrazlarından biri İzzət Nəfislidir. Bala başa bəla teletamaşasındakı obrazdan söhbət gedir. Və orada tez-tez işlətdiyi bir sual var. Niyə? Niyə sualı əslində səbəbləri aydınlaşdırmaq üçün ünvanlanan, verilən bir sualdır. Amma o sualın cavabı daha çox çünkilərlə başlayır. Yəni, biz bəzən bu çünkilərlə haqq qazandırırıq, səbəbi göstəririk, niyəni cavablandırırıq. Bəs bu çünkilərlə özümüz razılaşa bilirikmi? Yəni, öz mənliyimiz, öz təkimizdə, təkliyimizdə qalanda haqq qazandıra bilirikmi? Bu çünkilərə özümüz cavab verdikcə anlayırıq, anlaşılırıq və kimliyimiz bəlli olur. Özünüzdən uzaq qaçmayın. Kölgəniz belə itə bilər, amma qəlbiniz sizinlə daxil. Görüşmək ümidi ilə.